Bugün saat 12:25 radələrində Dəmir Aparan çayının Laza kənd ərazisindən keçən hissəsində fövqəladə hal baş verib. Müvafiq yol sahəsinin hərəkət məntəqəsinə keçmək istəyən avtomobil çayda batıb. Yerli sakinlərin bildirdiyinə görə fövqəladə hal zamanı avtomobildə 2 sərnişin olub. Müvafiq çağırış üzrə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerinə gəlib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının və yerli sakinlərin köməyi ilə avtomobilin çıxarılması təmin edilib. Hadisə nəticəsində zərər çəkən olmayıb.